Türk Hava Yolları Azərbaycanın paytaxtı Bakı və Naxçıvandan sonra Gəncəyə də uçmağa başlayır. Həftədə 4 gün, çərşənbə axşamı, cümə axşamı, şənbə və bazar günləri olan Naxçıvan səfərləri 31 iyul tarixində başlayır. 2 dəfə ardıcıl Avropanın ən yaxşı hava yolu seçilən Türk Hava Yolları ilə İstanbuldan Gəncə və Naxçıvana gediş dönüş vergilər xaric 89 avrodan başlayan qiymətlərlə.